Laçına qayıdış davam edir. Artıq 56 nəfərdən ibarət 16 ailə də bugündən öz doğma yurdunda məskunlaşacaq. Köçürülən ailələr Laçın şəhərində vaxtilə yaşadıqları, indi isə bərpa edilən veya yenidən tikilən evlərində qalacaqlar. 98 yaşlı Fatma nənə evinə, doğma yurduna qayıdışının sevincini iki qat yaşayır. Deyir ki, yaş üstünə yaş gəldikcə Laçın həsrətim daha da artır. Qayıtmağa ümidim isə azalırdı. Amma ömür vəfa etdi, bugünü də gördüm. Laçına gedirəm, səvinə-səvinə, prend edim, sağ olsun, əmimizi qatırıb, gedirəm əmimi. Gələnlə mənim 41 yaşım vardı, indi olub 72 yaşın içindəyəm. Bugün həddi, hüdudu yoxdur sevincimin. Bugünə çox şükür, qazilərimizə Allah can sağlığı versin, şəhidlərimizə rəhmət eləsin, prezidentimizə Allah dəyməsin. Qayıtmaq sevincini inan sözlə ifadə etmək mənim üçün çox çətindir. Baxıram insanlara, düşünürəm də. Yuxudur, yoxsa gerçək. Azərbaycanın bütün güşələri mənim üçün vətəndir. Ancaq dağlar qoynunda yerləşən Laçın, mənim ana qucağım, ata nəfəsim, elim, obam, yurt yerimdir. Ana qucağımız, isti ocağımız olan Laçın 31 il sonra öz doğma sakinlərini geriyə səsləyir. Mehriban qonşuların, qohumların yenidən bir araya toplanması da başqa bir bayramdır. Sözlü ifadəsi mümkün olmayan hisslərdir. Məsələn, 31 il sonra öz qonşuları ilə qarşılaşan Arifə Quliyeva köhnə illərin şirin xatirələrini yada salır. Çox mehriban qonşuydu, uşaqlarımız dost idi. 30 ildir mən birinci dəfədir görürəm bunu. Düşür deyir mən Pərvizəm, indi yadıma düşür ki, bu. Vaxtında qonşuyduq, çox yaxın mehriban qonşuyduq. Bütün günümüz həm meşə onların qapısında keçirdi. 31 ildən sonra birinci dəfəmdir ki, burada rastlaşırıq. Çox sevindirici haldır, sevincimizin həddi hüddü yoxdur. Qeyd edək ki, onların məskunlaşacağı evlər 31 il öncə tərk etdikləri həmin mənzillərdir. Amma yeni üslubda təmir edilərək öz sakinlərinə təhvil verilir. Gedib orada görüşərik. Gəlib sizdə qalacağım indi bu dəqiqə. Bizim evimiz yoxdur, sizdə qalacağım. Bu mərhələdə Laçın şəhərinə daha 16 ailədən ibarət 56 nəfər köçürülüb. Ümumilikdə isə Laçın şəhərində 168 ailə, yəni 647 nəfərin daimi məskunlaşması təmin edilib. Vətənə gedirik, salamat qal Bakı. Aytac Babayeva, Mirrəsul Cəfərov, ATV Xəbər.